Lənkəranda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Ələt Astara İran magistralının Lənkəran rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, 1984-cü il təvəllüdlü İlqam Xanaxoğlu Cəbiyevin idarə etdiyi Hyundai markalı, Santa Fe markalı minik avtomobili idarəetmədən çıxaraq beton maneələrə çırpılıb. Qəza nəticəsində maşında olan 1968-ci il təvəllüdlü Lətifə Xanağa qızı Cəbiyeva, 1984-cü il təvəllüdlü Nailə Abaş qızı Muradova və 11 yaşlı şəxs müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qeyd edək ki, qəzaya düşən şəxs tanınmış fotoqraf İlqam Cəbiyevdir. Faktla bağlı araşdırma aparılır.